Müsahibimiz Füzuli futbol komandasının ən təcrübəli futbolçularından biri Ruslan Poladovdur. Ruslan, səni təqdim etməyə ehtiyac yoxdur. Azərkeşlərimiz Azərbaycanda hamı səni tanıyır. Yəni hal-hazırda Bakı Futbol Liqasında çıxış eləyir komandanız. 2 il ardıcıl region liqasında çıxış eləyirdi Füzuli komandası. Bu il BFL-də çıxış eləyir. 2 ardıcıl qələbə qazandınız. Oyunun ən fəallarından demək olar ki, biriydin. İkinci hissədə əvəzləmədən sonra meydana çıxan kimi komanda ikinci qolunu vurdu. Yəni necə şərh eləyərsən oyunu, futbolçuları, gənc futbolçularla təcrübəli futbolçularınız da var komandada. Bir uyğunlaşma varmı? Kollektiviniz haqqında nə deyə bilərsən? Ümumi danışardınız Zeynəb xanım. Yəni çox gözəl kollektivimiz var. Yəni çalışırıq ki, maksimum Füzulini layiqincə təmsil eləyək. Füzulidən olan uşaqlar da, gənc istedadlar da bizlə bərabər çalışır bu uğurlar üçün. Yəni deyərdim ki, çox acınacaqlıdır yəni Füzuli komandasının başqa liqalarda təmsil olunmamağı. Amma buna baxmayaraq biz çalışırıq ki, Bakı Futbol Liqasında çıxış etsək də, yəni uğurlu çıxışımızdan hamı sevindirək, Füzuli azərkeşlərini sevindirək. Konkret bu oyun haqqında nə deyə bilərsən? Bu oyun haqqında da əlbəttə ki, yəni burada asan oyunlar olmur. Biz elə yəni ilk başdan biraz ağır oldu, çətin başladıq. Ondan sonra qollarımızla yəni 2-0 qələbə qazandıq. Amma ilk qolla sözünü kəsirəm, ilk qolla ikinci qol arasında da böyük bir müddət keçdi. Yəni bəli. Yəni nə əsaslanırdı? Yəni Sabir Allahquliyevin də bir çox şansları var idi. Özünün də istifadə edə bilmədi. İnşallah ki, gələcək oyunlarda Vasif müəllim də göstərir, məsələn, səhvlərimizi göstərir. Onun üstündə analiz aparırıq. Yəni çalışacağıq ki, gələn oyunlarda bu səhvləri düzəldək. Maksimum yararlanmaq istifadə ondan. Onda yeri gəlmişkən Vasif müəllimlə söhbət düşmüşkən sən yəni Azərbaycanda bir çox klublarda yer almışsan, çıxış eləmişsən, çox məşqlər də görmüşsən, komandalar görmüşsən. Yəni hal-hazırda ki məşqçiniz, yəni Füzuli komandasının baş məşqçisi Füzuli Vasif İsmayılov haqqında nə deyə bilərsən? Yəni valla çox gözəl insan, yaxşı məşqçi, uşaqlarına çox mehriban. O da istəyir ki, maksimum dərəcədə hər oyunda qələbə qazanaq ki, Füzuli azərkeşlərinin də rəhbərliyi də ümumiyyətlə ürəyi Füzuli ilə döyünən hər bir şəxsi də sevindirsin. Yəni biz də onun tapşırıqlarını maksimum yerinə yetirmək istəyirik ki, razı qalsın. Aydındır, onda son sualımı da verim. Yəni artıq ikinci turun oyunları keçir. Yəni bütün oyunlar eyni stadionda keçdiyi üçün gün ərzində hər bazar günləri. Yəqin ki, digər komandaların oyunlarını da seyretməyə imkanınız olubdur. Necə düşünürsən? Yəni burada ciddi rəqiblər varmı? Yəni çempionluğa doğru yol belə asan da olacaqmı, çətin olacaqmı? Yəni nə deyə bilərsən? Yox, heç bir çempionatda yəni çempionluğa doğru yol asan da olmur. Hansı liqa olur olsun, yəni çempionluq üçün mübarizə aparılır. Burada da bir qrupdan məsələn 4 komanda çıxmağına baxmayaraq, yəni bu 4-lüyə düşməkdən əlavə play-off oyunları da olacaq. Çox gərgin mübarizələr elə qabaqdadır. Ona görə yəni maksimum çalışırıq ki, rəqiblərimizi də izləyək, onların boşluqlarından yararlanaq, özümüz onlara boşluq verməyək, səhvlər eləməyək. Yəni ona görə gərgin mübarizələrlə qarşıdır. Deməzdim ki, oyunlar asan olur. Hər şey hərəkətli. Əlbəttə şəhər irəlidə çox gözəl oyunlar bizi gözləyir. Oldu. Təşəkkür edirəm geniş bu səhvə üçün. Komandana da, sənə də uğurlar arzulayıram. Çox sağ ol.